Hər vaxtınız xeyir, problem efirdədir. Problemlərin həlli üçün çıxdığımız yola davam edirik. Bugün də bir neçə sujeti izləmək imkanınız olacaq. Təbii ki, sizin bizə ünvanladığınız şikayətlər əsasında. Şikayətlərinizin bizə çatmağını istəyirsinizsə, məktub yazmağınız yetər. Məktubunuzu isə Bakı şəhəri, Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 221 ünvanına göndərməlisiniz. Məktubda özünüz haqqında yazmağı və əlaqə nömrənizi göstərməyi unutmamaq şərtilə. Bundan başqa qaynar xəttimiz olan 055-510-0202-də xidmətinizdədir. Bu nömrə zənglər üçün deyil, WhatsApp vasitəsilə şikayətlərin qəbulu üçündür. Nömrəyə video formatda şikayətlərinizi də göndərə bilərsiniz. Beləliklə, başlayırıq. Lənkəranın Sütəmurdov kəndindən verilişimizə daxil olan şikayət əvvəlcə üzümüzdə təbəssüm yaranmasına səbəb olsa da, sakinlərin qaynar xəttimizə yolladığı videoya baxandan sonra vəziyyətin onlar üçün həqiqətən çətin olduğunu anladıq. Elə bundan sonra əməkdaşımız İlkin Abbas Lənkərana üst tutdu. Kəndin problemi tülkülərdir. Bəli, səhv eşitmədiniz, tülkülər. Onlar kəndə hücumu, sürü halında gəzməsi sakinləri təkcə həyətlərində saxladıqları toyuq cücəyə görə yox, elə az yaşlı uşaqlarına görə də narahat edir. Gəlin, ən yaxşısı problemi onların dilindən eşidək. Cənub Mirvarisi adlandırılan Lənkəran şəhərində bir kənd var ki, o kənd Ləvəngisi çayı Azərbaycanda ilk dəfə əkildiyi yer olan Hallabonqı ilə yox, 2012-ci ildən orada məskunlaşan türküləri ilə tanınır. Hətta el arasında bura türkülər kəndi də deyilir. Bəli, bəli, düz eşitdiniz, türkülər kəndi. Söhbət Lənkəran rayonunun Sütəmurdov kəndindən gedir. Kənd sakinlərinin verilişimizin qaynar xəttinə daxil olan müraciətləri əsasında problemin növbəti dayanacağı elə sözü gedən o ünvan oldu. Bu yolda bizi həmin o deyilən ünvana aparır. Gördüyünüz bu kənddə bəlkə də 100-dən çox tülkü var. Kənd sakinləri hər gecə məhəllədə, həyətlərdə pusqu qurur, gecə növbəsindən çıxırlar ki, tülküləri tuta bilsinlər. Amma bu əziyyətləri də hədər gedir. Tülkülər ələ keçmir. Hətta sakinlər öz aralarında tülküləri tutmaq üstündə mərcə də giriblər. Atalarımız da elə burada deyib, tülkünün meydanda nə işi var ki, dərsinə də qiymət qoysunlar. Mən gələn günün ayın birindən, mən bu tülkülərin əlindən nə həyata keçə bilirəm, nə bir şey elə bilirəm, nə evin dalına keçə bilirəm. Hava qaralmamış, buranı hələ bilir ki, duman alır. Heç kim, bütün o tərəfə qaçır, bu tərəfə. Bugün səhər saat 11-də qaynımın həyətində kolonkanın dalından gördüm bir dənə rıcı, qırmızı rəngində quyruq, dalınca da bir dənə balaca bala. Qaçdı bu tərəfə. Mən qorxumdan yuxarı necə qaçmışam, mənim tənziyim var, mənim şəkərim var. Nəvəm qoydu, qaçdı, qalmadı. Mən dedi, qorxuram. Həyətə düşməyə mümkündür. Folklorda da tülkü hiləgərliyin, ağıl və fərasətin rəmzidir. Bəlkə də elə bu səbəbdən qəsəbə sakinləri üçün tülküləri tutmaq müşkülə çevrilib. Müsahiblərim deyir ki, axşam saat 9-dan sonra küçəyə çıxmaq mümkünsüzdür. Yırtıcıların ev heyvanlarına zərər vurması az imiş kimi, artıq uşaqlara da hücum etməyə başlayıblar. Əlbəttə ki, uşaq nağılları və cizgi filmlərinin təsiri ilə təsəvvürümüzdə formalaşan tülküləri real həyat tərzində ayırmağa dəyər. Əks halda qəsəbə sakinlərinin qarşılaşacağı nəticələr ağır ola bilər. Tülkü bu məhəllədə olduqca çoxdur. Günün gün orta vaxtı da gəzirlər, insanlardan qorxuları yoxdur. Uşaqlarımız həyətə düşə bilmirlər, gəzə bilmirlər. 5 dənə, 6 dənə tülkü bir dənə kümün üstündə gəzirlər, heç səhsdən də qorxmurlar. Heyvanatlarımızı, toğlarımızı, cüzələrimizi də daşıyıblar. Nəvəm həyətə düşmüşdü. Əgər bir az gec ayılsaydım, nəvəmi götürüb qaçardı. Allaha and olsun deyirəm. Mənim pilləkanım üstə oturmuşdu. Qapını açdım, bir də gördüm, div boyda bir dənə tülkü oturub pilləkanım üstə. Yayın istisində mən pəncərələri, qapıları bağlayıram, qapılayıram. Deyirəm, içəri güməyəcək. Qorxumdan bağlayıram qapı pəncərəni. Ərazidə çəkiliş apardığımız zaman bir saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin müfəttişləri tərəfindən əraziyə baxış keçirildi. Sakinlərin şikayətləri dinlənildi. Problemin aradan qaldırılması üçün elə yerindəcə akt tərtib olundu. Mahir ovçuluq tərəfindən tutula bilər, əks halda ovlanıla bilər. Yəni sakinləri narahat etməsin, zərərsizləşdirilsin. Və yaxud yerli icra nümayəndəsi, yerli bələdiyyə tərəfindən fit səsləri, havaya atəş açmaq səsləri, hər hansı bir səs gücləndiricidən, qurğulardan istifadə etməklə çaqqal və tülküləri bu ərazidən uzaqlaşdırmaq mümkün olar.
Lənkəran rayonunda hökm sürən bu problemi Ekoloji və Təbii Sərvətlər Nazirliyinə də çatdırdıq. Nazirliyin Dövlət Ekoloji Təhlükəsizliyi Xidmətindən söz gedən məsələ ilə bağlı peşəkar ovçulardan və regional Ekoloji və Təbii Sərvətlər İdarəsinin əməkdaşlarından ibarət qrup yaradıldığını və qrup tərəfindən hazırda ərazidə reydlər keçirildiyini bildirdilər. Onu da qeyd etdilər ki, ayrı-ayrı yırtıcı heyvan növləri insan həyatına təhlükə yaradarsa, yəni onun üzərinə hücum edərsə, son zərurət halında onlar vurularaq sayları tənzimlənə bilər. Sütəmurdov kəndinə gəldikdə isə bu kənd yaşamaq üçün ideal bir məkandır. Yəni infrastruktur cəhətdən heç bir problemi yoxdur. Kəndin yeganə problemi tülkülərdir ki, artıq onunla bağlı ərazidə reydlər keçirilir. Problemə edilən müraciətlər arasında əlillik pensiyası ilə bağlı problemlərin xüsusi payı var. Bir çox hallarda şikayətçilər lazımi prosedurlardan xəbərsiz olduqları üçün problem yaranır. Onlar isə həmin problemin həllini nədənsə verilişimizdə görürlər. Ağcabədinin Afşar kəndindən olan Məhərrəm Hüseynovun problemi də bu qəbildəndir. Məsələ əməkdaşlarımız tərəfindən araşdırılıb. Sujeti izləyək. 67 yaşlı Ağcabədi rayon Afşar kənd sakini Məhərrəm Hüseynov verilişimizə müraciət edib. Qarabağ büromuzun əməkdaşı Novruz Vəliyev ilə görüşən şikayətçi deyir ki, 2010-cu ildə ağır insult keçirdiyindən yerimə və hərəkət etməsində problem yaranıb. Ona orta beyin arteriyasının sindromu diaqnozu ilə ikinci əlillik dərəcəsi təyin edilib. Amma 2021-ci ilin fevral ayında 10 ildən çoxdur ki, əlillik dərəcəsinə görə aldığı pensiya naməlum səbəbdən dayandırılıb. 2010-cu ildə paraliz keçirmişəm. Xəstəliyim ağır olub, indi də sağ tərəfim işləmir, 4 aydır pensiya almıram. Aldığım pensiyalara heç dərmanıma gücüm çatır, onlara vermək istəmirlər. Adını nə qoyublar bilmirəm. Ayağım işləmir, sağ tərəfim işləmir, qolum işləmir. Mən bir gündə, 3 gündə yalan olmasın, bir qələm yazıb tutarırdım. 3 gündə uzun qələmlər olmur, o formada onu yazıb tutarırdım. Amma mən heç bir tərəfim qol çıxa bilmirəm. Nəyə görə? Çünki bədən ölüb, xəstəlik inkişaf elətdir. Sərbəst yeriməkdə çətinlik çəkən Məhərrəm Hüseynov ailə üzvlərinin köməyi ilə hərəkət edir. Oğlu Təyyar Hüseynov deyir ki, ailələrinin maddi vəziyyəti aşağı olduğundan atalarını müayinəyə aparmaqda çətinlik çəkirlər. Atam ağır xəstədir, 10 ildən artıq paraliz xəstəsidir. Dəfələrlə rayona aparmışam Ağcabədi xəstəxanasına. Bizə kömək eləyən yoxdur. Özüm neçə dəfələrlə getmişəm, atam özüm bu vəziyyətdə gedib, andolsanla. Maşında yox. Məhərrəm Hüseynovun üzləşdiyi problemə Ağcabədi rayon Mərkəzi Xəstəxanasının cərrahiyyə şöbəsinin müdiri Azad Hüseynov aydınlıq gətirdi. Xəstənin sənədləri həkim məsləhət komissiyasında yoxlandıqdan sonra tibbi sosial ekspertiza komissiyasına göndərilmişdir, rejestrinə daxil edilmişdir. Xəstəyə cavab olaraq ixtisaslaşmış xəstəxanada stasionar müalicə günlərinin kəm olması cavabı gəlmişdir. Xəstənin əlillik dərəcəsinin dayandırılması bununla əlaqədardır. Xəstənin əlilliyinin bərpa olunması üçün ixtisaslaşmış xəstəxanada stasionar müalicə aldıqdan sonra Həkim Məsləhət Komissiyasından keçəcək və Tibbi Sosial Ekspertiza Komissiyasının rejestrinə daxil ediləcəkdir. Bundan sonra əlilliyin təyini əlillərin bərpa mərkəzində baxılacaq və əlilliyi təyin ediləcəkdir. Odur ki, dəyərli vətəndaşlar, keçirdiyiniz hər hansı bir xəstəlik səbəbindən sizə əlillik dərəcəsi təyin olunubsa, mütləq qanunla tələb olunanlara riayət edin. Əminik ki, Məhərrəm Hüseynov sözü gedən müayinələrdən keçdikdən sonra onun əlillik dərəcəsinə görə aldığı pensiya bərpa olunacaq. Artıq qeyd etdiyimiz kimi, qaynar xəttimiz olan 055-510-0202 nömrəsinə sizin narahat edən problemləri video formatında da göndərə bilərsiniz. İmişlinin Mürsəlli kəndindən olan Qaçay Muradlı belə tamaşaçılarımızdan biridir. O, yaşadığı kəndin suvarma ilə bağlı problemini video halında bizə yollayıb. İzləyək. İmişli rayonu Mürsəlli kənd sakini Muradlı Qaçayın problem verilişinin qaynar xəttinin WhatsApp nömrəsinə göndərdiyi bu görüntülər ürək ağrıdır. Vətəndaş deyir ki, kəndin ərazisində yerləşən Qızılarx su kanalı üzərində 50-dən artıq təsərrüfat yerləşir. Əkin sahələrini suvarmaqdan əlavə bu kanalın suyundan kənd cəmaatı həm içmək, həm də məişətdə istifadə edirlər. Amma təəssüf ki, artıq 3 həftədir ki, kanala su gəlmir. Bura İmşirayın kəndində yerləşən konsomol su arxıdır. Bu su kanalının üzərində 50-dən artıq təsərrüfat vardır.
bu su kanalının suyundan insanlar içmek için, hayvanların suvarılması için ve texniki su kimi istifadə olunurdu. İndi hal-hazırda göründüyü kimi bu su kanalında su yoxdur ve bu artık 3 haftadan artıqdır ki devam edir. Burada belə hadiseler çox baş verir ama bu kadar uzun məsafədə olmurdu da. Kəsilirdi bir haftadan bir, en azından su verilirdi. Artık 3 haftadan çoxdur ki burası girmir ve bu dediğim kimi de insanlar özleri için içmeli suyu haradansa tedarik edə bilir ama hayvanlara su çatdırmaq çətindir və su maşınının su gətirən maşınlar bir maşın suyu 10 manat 15 manat arası qiymətlərə gətirirlər. Yəni bu insanlar həqiqətən çox çətinlik çəkir, çətin vəziyyətdədir. Kəndli də belə deyək, heyvan saxlayır, əkin əkir. Bu əkinini ondan sonra heyvanını necə suvarmalıdır ki? Mürsəlli kənd sakinlərini narahat edən bu problemi imişli suvarma sistemləri idarəsinə ünvanladıq. Özügedən ərazi Qızaq kanalının xidmət etdiyi ərazidə yerləşir. Bugündən mövcud olan suya uyğun olaraq kanalın maksimal su bırakma qabiliyyəti saniyədə 12 kub metr olduğu halda hazırda faktiki olaraq saniyədə 3 kub metr su ilə təmin edilir. Qızaq kanalı 22 kəndin ərazisindən keçdiyi üçün suyun ərazə çatdırılması çox çətindir. Buna baxmayaraq sözü gedən ərazinin su ilə təmin edilməsi üçün tərəfimizdən ciddi səy göstərilir. Çətinliyin yaranmasına səbəb Araz çayında suyun az olması və Qızaq kanalının torpaq məzarı olmasıdır. Ümid edək ki, qurumun göstərdiyi səylər boşuna getməyəcək və növbəti verilişimizdə İmişli rayonu Mürsəlli kənd sakinləri sevincini bizimlə bölüşəcəklər. Bizdən bugünlük bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza və qaynar xəttimizə yönəldə bilərsiniz. Hələlik!